Hörmətli dövlət və hökumət başçıları, hörmətli beynəlxalq təşkilatların nümayəndələri, xanımlar və cənablar, mən sizi səmiyyətlə salamlayıram, qonaqlarımıza xoş gəlmişsiniz deyirəm. Bu il BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün xüsusi proqramının SPEKA 25-ci il dönümüdür. Hazırda Azərbaycan SPEKA-ya sədrlik edir. 25 il ərzində ölkələrimiz arasında hər tərəfli əlaqələr uğurlu inkişaf edib, ancaq SPEKA-ya üzv dövlətlərin zirvə görüşü ilk dəfə keçirilir. Mərkəzi Asiya ölkələrinin rəhbərlərinə zirvə görüşünün keçirilməsi ilə əlaqədar Azərbaycanın təşəbbüsünə dəstək verdikləri üçün təşəkkürümü bildirirəm. Bugün Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmenistan və Özbəkistan bir sıra çox tərəfli formatlarda uğurla əməkdaşlıq edir. Bugün mənim dəvətimlə zirvə görüşündə Gürcüstan və Macaristanın baş nazirləri və Körfəz Əməkdaşlıq Şurasının baş katibi fəxri qonaqlar qismində iştirak edir. Əminəm ki, bu tərkibdə keçirilən zirvə görüşü daha geniş iqtisadi əməkdaşlıq formatına yol açacaq. SPEKA yarananda üzv ölkələr dövlət müstəqilliyinin ilk addımlarını atırdılar. Qarşımızda bir çox problemlər, çağırışlar durmuşdu. Son 25 ildə əsas çağırışlar arxada qalıb. Biz dövlət suverenliyimizi möhkəmləndirmiş, beynəlxalq aləmin dəyərli üzvlərinə çevrilmiş və iqtisadi cəhətdən sürətlə inkişaf etmişik. Ölkələrimizi birləşdirən daha bir amil var. O da siyasi sabitlikdir. Sabitlik olmadan heç bir iqtisadi inkişafdan söhbət gedə bilməz. Bugün dünyanın müxtəlif bölgələrində müharibələr, münaqişələr, qanlı toqquşmalar geniş vüsət alıb. Bizim ölkələrimizdə isə sülh, sabitlik, əminamanlıq hökm sürür. İnkişaf, quruculuq prosesləri uğurla gedir. Bu, dövlətlərimizin və xalqlarımızın böyük nailiyyəti və uğurudur. Dünyada uğursuz asılı iki və ya daha çox stulda oturmaq istəyən bir neçə ağaya xidmət edən özünü daha böyük dövlətlərin qarşıdurma arenasına çevirən ölkələrin sayı az deyil. Onlardan biri Azərbaycanın qonşusu Ermənistandır. Belə ölkələrə sözün əsl mənasında müstəqil ölkə demək olmaz. Belə ölkələrin siyasəti xalqlarının iradəsinə əsaslanmır. Onların taliyi xarici sponsorların əlindədir. SPEKA-ya üzv dövlətlər isə əsl müstəqil ölkələrdir. Çünki müstəqil xarici və daxili siyasət aparırlar. Bu günlərdə BMT Baş Assambleyasında SPEKA-nın 25 ili ilə əlaqədar qəbul edilmiş qətnaməni alqışlayırıq. BMT-nin himayəsi altında SPEKA Etimad Fondu təsis edilmişdir. Azərbaycan bu fonda 3,5 milyon ABŞ dolları ayıracaq. SPEKA həftəsi ərzində Bakıda təşkil olunan iqtisadi forum ölkələrimiz arasındakı biznes əlaqələrinin inkişafına töhfə verəcək. Bakı Expo mərkəzində təşkil edilmiş sərgi ölkələrimizdə gedən inkişafı əyani şəkildə göstərir. Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə çox əsirlik, tarixi və mədəni əlaqələr bağlayır. Azərbaycan və Mərkəzi Asiya strateji əhəmiyyəti artmaqda olan vahid, tarixi, mədəni və geosiyasi məkandır. Sentyabr ayında mən Düşənbədə keçirilmiş Mərkəzi Asiya dövlət başçılarının zirvə görüşünə ilk dəfə fəxri qonaq kimi dəvət olunmuşam. Dəvətə görə bir daha təşəkkür edirəm. Hazırki zirvə görüşünü Düşənbə görüşünün məntiqi davamı kimi qiymətləndirirəm. Azərbaycanın güclü iqtisadiyyatı müstəqil xarici siyasət kursu həyata keçirilməsinə imkan yaradır. Son 20 il ərzində Azərbaycanın ümumi daxili məhsulu 4 dəfə artıb. Büdcə gəlirləri
30 dəfədən çox, xarici ticarət dövriyyəsi isə 10 dəfədən çox artmışdır. Azərbaycanın birbaşa xarici borcu hazırda ümumi daxili məhsulun təxminən 10%-ni təşkil edir. Valyuta ehtiyatları birbaşa xarici dövlət borcumuzu 10 dəfə üstələyir. Yoxsulluq səviyyəsi təxminən 50%-dan 5.5%-ə düşüb. Biz ölkəmizdə əlverişli investisiya mühiti yarada bilmişik. Son 20 ildə Azərbaycan iqtisadiyyatına 310 milyard ABŞ dollarından çox sərmayə qoyulub ki, bunun da 200 milyard ABŞ dollarına yaxın qeyri-enerji sektorunun payına düşür. Son illərdə Azərbaycan özünün nəqliyyat infrastrukturuna milyardlarla ABŞ dolları həcmində sərmayə qoyub və Avrasiyanın şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizləri üzərində yerləşən nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilib. Hörmətli həmkarlar, müstəqilimizin ilk illərində ölkəmizin beynəlxalq səviyyədə tanınan ərazilərinin təxminən 20%-i Ermənistan tərəfindən işğal edilmişdir. Ermənistanın həyata keçirdiyi etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq azərbaycanlı öz dədə-baba yurdlarından qovulmuşdur. 30 ilə yaxın aparılan danışıqlar heç bir nəticə verməmişdir. Çünki Ermənistanın məqsədi işğalı qoruyub saxlamaq idi. 2019-cu ildə Ermənistanın baş nazirinin o vaxt işğal altında olan Xankəndi şəhərində Qarabağ Ermənistandır və nöqtə açıqlaması danışıqlar prosesini tamamilə məhv etdi. 2020-ci ilin noyabr ayında Azərbaycan xalqı öz tarixinin ən parlaq qələbəsinə imza atdı. Azərbaycan 44 günlük vətən müharibəsində Ermənistanı məğlub etdi və işğala son qoydu. BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi və 27 il kağız üzərində qalmış 4 qətnaməsinin icrasını özümüz təmin etdik. Təəssüf ki, Ermənistan bundan sonra da öz öhdəliklərini yerinə yetirmədi. Azərbaycanın suveren ərazilərində Ermənistan silahlı qüvvələrinin 15 minə yaxın hərbi kontingenti qalmaqdaydı. Onlar tərəfindən törədilmiş hərbi təhribatlar nəticəsində hərbçilərimiz həlak olmuşlar. Buna cavab olaraq və boz zonaya son qoyulması məqsədi ilə bu il sentyabrın 19-20-sində biz Qarabağda antiterror əməliyyatı keçirdik. Cəmi bir günün içində 1992-ci ildə xalqımıza qarşı soyqırımının törədildiyi Xocalı şəhəri də daxil olmaqla bütün ərazilərimiz üzərində suverenliyimizi tam bərpa etdik və Azərbaycan ərazisində aqressiv separatizmə son qoyduq. Bu tarixi qələbə münasibəti ilə Azərbaycanı təbrik edən bütün ölkələrə təşəkkürümü bildirirəm. Hazırda işğaldan azad olunmuş ərazilərdə geniş miqyaslı bərpa quruculuq işləri həyata keçirilir. Biz sıfırdan yeni şəhərlər və kəndlər inşa edirik. İlkin mərhələdə 100 yaşayış məntəqəsinin, o cümlədən 9 şəhər və 8 qəsəbənin bərpa edilməsi nəzərdə tutulur. Böyük qayıdış proqramı çərçivəsində keçmiş məcburi köçkünlər öz dədə-baba yurtlarına qayıdır. 2026-cı ilin sonuna qədər 140 min keçmiş məcburi köçkün öz doğma evlərinə qayıdacaq. Bu ilin avqust ayında Füzuli şəhərində Özbəkistanın hədiyyəsi olan 960 şagirdlik Mirzə Uluqbəy adına məktəbin açılışı oldu. Qazaxıstanın hədiyyəsi Qurmanqazı adına yaradıcılıq mərkəzi hazırda inşa edilir və gələn il Füzulidə açılacaq. Bu qardaşlıq dəstəyinə görə Şəfqət Miramonoviç Mirziyoyeva və Qasım Jömərd Kemeliviç Tokayeva
bir daha təşəkkürümü bildirirəm. Çıxışımın sonunda bir daha dövlət və hökumət başçılarına dəvətimi qəbul edib, zirvə görüşündə iştirak etdiklərinə görə təşəkkür edir və zirvə görüşünün əlaqələrimizə yeni təkan verəcəyinə əminliyimi bildirirəm.